Ümumiyyətlə, Milli Məclisin buraxılmasında sonra nə dəyişəcək? Qocaları çıxardacaqlar, yerinə cavanlar gələcək. İş görən adamları gətirəcək, onda faydası olacaq. Yalandan gəlib otururlar orada. İndi cavanlar gələcək, yaxşı da işləyəcək. Vəssalam. Yaxşı yox, özləri bilərlər. Onda söhbət ondadır ki, gələnlər də yaxşı olar. Bunlar pisi yerəməyik. Heç bir işə siyələyəcək. Parlament buraxılsa daha da yaxşı. Olan qadr seçiləcək. Əlbəttə ki, prezidentin bu addımı tərəfdarıya və onu dəstəkləyir. Hər halda onlar orada olanda, bunlar bizim içərimizdə gəziblər, bilirlər, bizimlə. Yəni bizim öz uşaqlarımızdır, təzə seçilənlərdir. İndi onlar bizim qayğılarımıza qalar hər halda. Təzələr qalar. Cavan deputatlar gəlsin, laf yaxşı olar bizim ölkəmizdir. Qocalar gitsin, biraz dincəlsin. İşləyir kimi kərinə gəlmirdilər. Cavan olsa daha yaxşı olar. Cavanlığa rol vermək lazımdır, imkan vermək. Sağ olsun İlham Əliyev, bu barədə çox gözəl fikirdir.